Hamıya salam, mən İlgün Məmmədov 2016-cı ildə Global Evrat proqramında iştirak eləmişəm. 2017-ci ilin yazında ABŞ təhsilli Azərbaycanlı Məzunlar İctimai Birliyinə üzv olmuşam və həmin vaxtdan bəri də EY müxtəlif layihə və tədbirlərində könüllü şəkildə fəaliyyət göstərmişəm. Hal-hazırda Beynəlxalq Təhsil üzrə Amerika Şurasında Peşəkar İxtisas Artırma Proqramının koordinatoru kimi fəaliyyət göstərir və bundan əlavə də müstəqil şəkildə tərcümə ilə məşğul oluram. Niyə də namizədliyimi irəli sürməyəydim ki? Ümumiyyətlə, bu vaxta kimi EY-yə müxtəlif formada töhfə vermişəm və ən son gördüyüm işlərdən biri isə region gənclərinə mentorluq proqramında 6 ay ərzində könüllü şəkildə koordinator kimi fəaliyyət göstərməyim olub. Həmçinin bu vaxta kimi müxtəlif qurum və təşkilatlarda, sahələrdə çalışmaqdan özümə həm böyük təcrübə toplamışam, həmçinin geniş bir şəbəkə formalaşdırmışam. Təbii ki, bundan faydalanmaqla EY-yə daha böyük şəkildə töhfə verə bilərəm və EY-in rəsmi nümayəndəsi, yəni idarə heyətinin üzvü olduğum təqdirdə isə bu töhfənin miqyası daha da qat-qat artmış olar. Bundan əlavə, həmçinin EY-də işləməklə də özümə QHT idarəçilik təcrübəsini aşılamaq və bunu da növbəti mərhələyə aparmaq istəyirəm. Qısaca olaraq, ümumiyyətlə, EY idarəçilik təcrübəsi və qabiliyyəti tələb edən bir qurumdur. Mən də bu vaxta kimi Avropa oyunları, İslam oyunları, Formula 1 kimi iri yarışlarda səhnə meneceri, həmçinin tərcümə şirkətində direktor və hal-hazırda da Amerika Beynəlxalq Təhsil Şurasında proqram koordinatoru kimi çalışmaqla və bundan əlavə özüm sərbəst şəkildə müxtəlif intellektual yarışlar həyata keçirməkdən belə bir təcrübəni əldə etmişəm və bu məsuliyyətli vəzifənin öhdəsindən gələcəyimə də inanıram. İlk olaraq bildirmək istəyərdim ki, mən özümü layihələrin idarə etməsi və tədbirlərin təşkil olunması sahəsində tapmışam və hal-hazırda da bu fəaliyyətimə davam edirəm. EY-də keçirəcəyim layihələrə və tədbirlərə gəlincə isə mənim üçün prioritet qadınların inkişafına yönəlmiş tədbirlərin, layihələrin, seminarların təşkili olacaq. Bundan əlavə intellektual yarışların həyata keçməsi daha sıx-sıx olacaq və bununla da EY-in məzunlar və qeyri-məzunlar arasında körpü rolu oynaması daha da dərinləşəcək. Və təbii ki, EY-in bu vaxta kimi keçirdiyi layihələrə və tədbirlərə gəlincə isə iş marafonunu və aylıq networking qiymətlərinin keçirməsini təbii ki, səbə-səbə davam etdirəcəyəm. EY son 2 ildə həm məzunlar, həm də qeyri-məzunlar üçün çox möhtəşəm işlər görüb. Və mənim üçün keçirdiyi hər tədbir, hər layihə, hər bir üzvü və hər bir qonağı ilə böyük bir dəyərə çevrilir. Və istəyərdim ki, bu hər kəs üçün belə olsun. Ümumiyyətlə, başa düşdüyüm bu oldu ki, EY təkcə məzunlar üçün deyil, qeyri-məzunlar üçün də fəaliyyət göstərən və cəmiyyətimizin inkişafına, puxtələşməsinə dəstək göstərən bir ictimai birlikdir. Və mən də bütün məzunları, məzun seçicilərimizi bu yöndə işlər görən, ideyalar olan şəxsləri seçməyə dəvət edirəm və digər 30 üzvə də uğurlar arzulayıram. Təşəkkürlər.